Kalkın yolu. Havaranın biri havara. Gel yolu. Kardeş, Sezzam Elguliyev bayandır. Elimler namizadı Kasım o Kasım. Eki, eyvudak. Bunu içtimai yerdi, böyle olmaz. Demokratiya deyil, azad vatandaşım. Ne istəyirəm onu deyirəm. Heç kəsi görmürsən, mən də görmürəm. Başkaları heç sənə olmaz. Çünki sən ziyalısan. Əcəb işdi. Hamıya hər şey olar ziyalıya iş nə? Qana söz güləşdirmə də. Yaxşısı budur, ədəbli ol. Dur, çıx, ged. Gedmirəm. Apaçım ol. Apatam ol. Palaza bürün, elnə sürün. Əki, bu palaz o palazdandır. Yaxşısı budur, dur, çıx, ged. Bu da bizim ziyalımız. Vot gibi ne? Kasım! Ay Kasım! Kasım balam! Sushi Kasımcik! Kasım bana! Nerede yağış olan suşi? Kasım bana! Ay Kasım bana! Yoldaş Atayvi evine aparmak lazımdı. Bu yağışta korkuram, maşın palçığa batar. Kişinin yanında bir abur olarım. Bir de ki benim burada bir baraj işim var. Sen de ki köyüne şoldu sen. Dadaşı çattır eve, kayıp. Olan? Nujna! Nujna radnoy! Suşi kişiden mi gayet o? Ayana yarım, ya gelmez oldun. Açtı yüce dayanlarım, görünmez oldun. Ay balam bu Kasım, ya gelmez oldun. Açtı yüce dayanlarım, görünmez oldun. Necesen ay hakikat aşığın, elbette düz danışmağın en yakşı şeydir. Ancak bilesen harda, kişi kimden, ede ne vaxt, yoksa her yerde her şeyi danışmayasın. Dur görək. Ara sürdün, ay dedin, ay, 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 canlar şimdi görsen. Ara belə. Kende. Tez olun oturun. Ömrünüzün olsun ay Kasım, canabınız ki durca. Örtaklı ben rayona gecikirim. Yoldaş Atayır, buradan kende ne yol var ki? Tez gedim kaydarım da, sizden artık derecede xahiş edirəm. Yaxındır, lap yaxın. Yaxındır, lap yaxşı. Demeli piyada getmiyorlardı. Örtaklı. Yoldaş Atayır, sizden xahiş elədim axı. Hem de orada batarım. Batmarım. Sür. Neynirsən, sənə dedim gecikirəm, sür görək də. Sürəm mənə, özüm bilirəm neynirəm. Boşsuz gəlmir, belə düşüb gedə bilərsin. Tez olun, əyləşin, tez olun. Sağ ol, ay Qasım, sağ ol, bana tez ol, minəz, tez ol. Şah. Kasım, ayol, başına dönüm ağasın, aşağı düş, gelen günden ağaca qonmuşsan. Abala, bir de görüm axı, sen ne vaxta kadar tersliy eləyəcəksən, aya da düş aşağı, düş, adam balası ol. Valla, billa, ağırda cemaat sənə quş Kasım deyəcək, sərçə basın. Sərçə ne oluram, dede? Abala! Qurbanın olun, gəl bu daşı tök ətəyindən. Deyirlər, təzə ay çıxanda köhnəni doğrayıb ulduz eləyir. İndi sən oxumağa gedəndə, Niyaz təzə ay oldu, çıxdı ortalığa. Nə ola, çıxsın da, kəftə qız qəhətli idi bəyə. Kişi gərək tüpürdüyün yalamasın. Bəs niyə adımızı kişi qoyublar? Oh, kişiyə bir bax. Havala, cəmi məhluq sən deyən kim olsaydı, onda bu dünya bir çürük koza da değmezdi. Oyna oyna. Sana kalsa gerek, bu dünya düpbe düz ola.
Ağaçlar da düpedüz göğe millene, her birine de kölge salmıyor. Şah! Ay. Atam düz deyir abala, başına dönün. Adam her dediği sözü emel eleyebilir. Sözdü de, ağızdan çıktı, sonra görürsen ki emel elemek mümkün değil. Hayattı da, pisi de var, yaşlısı da var. Ama bir olabilmez ha. Beş parmağın beşi de bir olabilmez. Elde parmağın beşi de bir olabilmez. El ayrı, dil ayrı. Atalar da yaxşı deyib ki, ağzındakı söz sənindir, ağzından çıxdı özgənin. Tuh, lənət sənə kör şeytan. Bəlkə dilin dediyinə adamın gücü çatmır. Dildi də, bir əlcə ət parçasıdır. Dedi, amma gücü çatmadı. Şah! Adam gərək gücü çatan işi boynuna götürsün. Söz verdin, zəhmət çək, əməl elə. Tərs oğlu tərs, başa düş. Hər deyiləni adam yerinə yetirə bilməz. Salım ki, elə mən hirsləndim, özümdən çıxdım. Dedim ki, bibini boğub öldürəcəyəm. Sonra da hirsim soyudu. İndi nə eləyim, vurum bibini öldürüm? Gərək öldürəsən. Lənət sənə kör şeytan, atalar düz deyibi, ot köküsdə bitər. Tərslikdə dədəmizə oxşuyur. Elə bil, rəhmətliyin fırt eləyib burnundan düşür. Ay, məni niyə öldürürsən, ay qardaş? Taqsırım nədir? Əşi, sən də yuyulmamış gömçək kimi özünü ortaya soxma. Hamınız bir bezin qırağısız. Sözdür də dedim. İndi səni öldürmədim ha. Dur, yürüdür. Oynamıram.